Belə bir məşhur deyim var. Sülh vaxtı valideynlər övladlarının çiynində gedir dünyadan. Müharibə vaxtı isə əksinə. Terror bunların hər ikisini birləşdirən faciədir. Onu törədənləri isə yalnız vəhşi, insanlıq düşməni adlandırmaq olar. 44 günlük vətən müharibəsi dövründə cəbhə bölgəsində məğlub olan mənfur düşmən terrora əl atdı. Dinc əhalini raket atəşinə tutdu. Nəticə isə ürək ağrıdıcıdır. Sentyabrın 27-sindən başlayan müharibədə düşmən öz xainliyini bir daha nümayiş etdirdi. Cəbhədə döyüşə bilməyən ermənilər müharibə zonasından kilometrlərlə uzaqda yerləşən şəhərlərə atəşə tutdular. Nəticədə 90-dan çox mülki vətəndaş həlak oldu. Təkcə Gəncə və Bərdəyə atılan raketlər 50-yə qədər insan həyatına son qoydu. Budur ermənilərin əsl siması, terrorçular. 5-ə 6 dəqiqə işləmiş. Gəncədə baş verən faciəni Mən Gəncəyəm adlı filmlə geniş tamaşaçı kütləsinə təqdim edən rejissor Ramil Ağasiyev bu dəfə Bərdə hadisələrini ekranlaşdırıb. Xurmalar Saralanda adlanan sənədli film Azərbaycan televiziyasının dəstəyi və asaylı yaradıcı heyətin səyi nəticəsində ərsəyə gəlib. Çəkilişləri bir həftə davam edən sənədli film haqqında danışan rejissor şahidi olduqları ağır mənzərələr haqqında təəssüratlarını bölüşdü. Proses çətin idi. Hər evdə, hər ailədə, hər belə deyək nəsildə bir itki var idi. Bu uşaq, bu qoca, bu cavan, bu kimisə atası və hadisələr çox idi ki, o qədər təsir edirdi. Biz buradan Bakıdan gedəndə bu belə fikirləşmirdik ki, bu dərəcədə ağır ola bilər. Amma yerinə gedib görəndən sonra nə bilim belə dəhşətli bir şey idi. Bir hadisə danışdılar, o bıçaq yanımdan çıxmayacaq, məylə gəlir ki, oğlan anası danışırdı, oğlan rəhmətə gedmişdi. Bərdədə idi bu hadisə. Anası dedi ki, biz iki uşağı qalıb, bu az yaşlı uşaqları idi. Deyir, atasının köynəyini çıxardıb, balışın üstünə salmışıq ki, onun ətrini deyir, elə duysun, uşaq deyir, atamı görmək istəyirəm. Bu, axır bir şey idi mənim üçün. 5-i qadın olmaqla 21 nəfərin həlak olduğu, 8-i uşaq, 15-i qadın olmaqla isə 70 şəxsin müxtəlif dərəcəli bədən xəsarətləri aldığı Bərdə terrorunda valideynlər övladsız, uşaqlar ata-anasız qaldı. Ən ağır, ifadə olunmaz dərəcədə əzab verən səhnələri isə körpə uşaqlarını dəfn edən ata-anaların simasında gördük. Yaradıcı heyət terror qurbanlarının ailə üzvləri ilə də görüşüb, hadisə gününün ürək dağlayan hekayələrini şahidlərin dili ilə çatdırıb. Bir anlıq elə bir kənd qara tüstüyə, toza, dumana bürünür. Səsdən də dayanmadan nə bir ki, elə bir pişək patlayır. Filmin hal-hazırda biz istəyirik inşallah dünya ictimaiyyətinə çıxardaq, festivallara çıxardaq, ingilis dilində tərcümə elətdirmişik. Fikrimiz var ki, rus dilində də tərcümə elətdirək, erməni vandallığın bütün dünyaya görsədək. Bərdə ilə yanaşı Tərtər, Ağdam, Ağcabədi və Füzulidə olan yaradıcı heyət bu ərazilərdə yaşayan və 28 il əvvəl yurd yuvasını tərk etmiş məcburi köçkünlərin də həyat hekayələrini diqqətdən kənarda qoymayıb. Rejissor üzərində işlədikləri yeni filmlərin faciəli hadisələr zamanı növbəti dəfə ev eşikləri dağılan bu insanlar barədə olacağını bildirib. Artıq ikinci dəfədir ki, biz İlqar Fəhmiyə müraciət edirik. Mən Gəncəyəm də İlqar Fəhmi yazmışdı və çox uğurluydu. Və növbəti üç filmi Hindi Bərdə ilə bağlı Xurmalar Saralanda gedəcək. Növbəti film olacaq Tərtər ilə bağlı və yekun sonuncu film Füzuli ilə bağlı. Onların da mətni İlqar Fəhmi yazıb. Xurmalar Saralanda sənədli filmində jurnalist rolunda aktyor Ziya Ağa iştirak edir. Ekran işinin bədii rəhbəri Ranar Musayev, icraçı prodüseri Zamiq Ələvsətoğlu, quruluşçu operatoru Fahir Səmədoğlu, montaj rejissoru isə Rasim Ramazanovdur. Xatırladaq ki, Xurmalar Saralanda filmi Azərbaycan televiziyasının efirində 5 dekabr 22.00-da yayımlanacaq. Budur terror, budur vəhşət. Xavər Zahirova, Mədəniyyət Xəbərləri.